Salam əziz izləyicilər. Bu videomuzda 7-ci sinif riyaziyyat test kitabından natural üstü qüvvət, üçbucaqların konqruentliyi, natural üstü qüvvət, bir hədlilər mövzusunun qapalı suallarından A variantını işləyəcək. Birinci suala baxaq. Deyir, bir hədlinin həm kvadratı, həm də kubu şəklində göstərilə bilən ifadə hansıdır? Həm kvadratı, həm kubu şəklində göstərilə bilən B variantıdır. Birinci də B variantıdır. İndi izah edim, niyə B variantıdır. 64 x üstü 6 bərabərdir. 64-ü biz 2 üstü 6 göstərə bilərik. X üstü 6 da öz yerində qalacaq. Mən 64-ü nədən bildim 2 üstü 6-dır? Götürürsünüz yenə 64-ü ancaq qruplarını ayırırsınız. Sayırıq 1, 2, 3, 4, 5, 6. Demək 6 dənə 2 öz-özünə vurulacaq. Ona görə 2 üstü 6 yazırıq 64-ü. 2 üstü 6. İndi 2 üstü 6, x üstü 6-nı bir dəfə həm kvadrat şəklində yazarıq. Yazarıq 2 üstü 3, x üstü 3 və bunun kvadratı. Biz bilirik ki, qüvvətin qüvvəti olanda üstlər vurulur. 2 üstü 3 təzdən vurulacaq, 3 2-yə vuracaq, 6, x üstü 3 yenidən üstü 2-yə vurulacaq, 3 2-yə vurulacaq, olacaq 6. Bu kvadratı şəklində göstərdim. Bir dəfə də kubu şəklində göstərim. 2 üstü 2, x üstü 2. Kubu şəklində. Yenə görürsünüz ki, 2-ni 3-ə vuranda 6 eləyir. Qüvvətin qüvvətidir. Qüvvətin qüvvəti olanda üstlər vurulur. 2-ni 3-ə vurdum, 6. Demək, B variantıdır. Sonra keçək ikinci suala. İkinci sualda deyir ki, hansı ifadə A'nın bütün qiymətlərində müsbətdir? Bu sual biraz çaşdırıcı sualdır. Çünki baxırıq ki, 15 A kvadratı elə müsbət ədəddir. Ancaq bir şey nəzər almaq lazımdır ki, yalnız müsbət deyir. Ancaq burada A 0 olanda 15-i A kvadratı 0 eləyəcək, buranda cavab 0 olacaq. Ona görə yalnız burada isə ikincidə B-yə baxsaq, A'nın 8 qiymətində bu ifadə 0-a bərabər olacaq. Sonra D variantına baxsaq, A'nın mənfi 2 qiymətində bu ifadə yenə 0-a bərabər olacaq. Müsbətdir, ancaq 0-a bərabər ola bilir digər üçü. Ancaq C variantına baxsaq, A mənfi 15-də alsa, müsbət 15 olacaq. Müsbət 15-in kvadratı, sonra da 15 ilə toplanacaq. Və yaxud da ki, A'nın 0 da versə qiymətin yenə 15 olmuş olacaq. Ona görə də yalnız C variantıdır ki, A'nın bütün qiymətlərindən müsbətdir. Bu ifadənin 0-a bərabər olan qiyməti yoxdur. Ona görə ikinci də C variantıdır. Yəni A kvadrat üstə gəl 15, həmişə böyükdür, 0-dan müsbətdir. Sonra gedək 3-cü tapşırığa baxaq. 3-cü tapşırıqda nə deyir? Bir dəqiqə köçürüm. A üstü 12 ifadəsini, bax bu ifadəni əsası A olan qüvvət şəklində göstərin. Əsas, bax bu aşağı hissəsi A üstü 4-dürsə, bunun əsası A-dır, dərəcəsi isə 4-dən ibarətdir. İndi burada isə qüvvətin qüvvətidir. Qüvvətin qüvvəti olanda üstlər vurulur. Ona görə A üstü 4-ü 5-ə vuracaq 20. Bıraq A üstü 12 öz yerində qalır. İndi sonra bu isə əsası eyni olan, ancaq əsasları eynidir. Əsasları eyni olan qüvvətlərin vurulmasıdır. Əsası eyni olan qüvvətlər vurulanda əsas saxlanılır, üstlər isə toplanır. 20 ilə 12-ni toplayırıq, eləyir A üstü 32. Bu da C bəndidir. Demək, vuranda, əsası eyni olan qüvvətləri vuranda üstlər toplanır. Böləndə üstlər çıxılır. Əsas saxlanılır, daha A-ya vurulmur. A özü qalır, üstlər isə toplanır. Böləndə üstlər çıxılır. Qüvvətin qüvvəti olanda isə üstlər vurulur. Sonra 4-cüyə baxaq. Deyir ki,
ifadelerden hansı bir hədli deyil? Görürük ki, bu yalnız bir buruqdan ibarət, bir həddən ibarətdir. A bəndidə, B bəndidə, C bəndidə bir həddən ibarətdir. Ancaq, yəni ki, burada yalnız ədəddir, bir dənə özüdür. Burada 2,5-ni x-in hasilidir. Yəni, ədədlə dəyişənin hasilidir, yenə bir hədlidir. Burada da ədəddir, sonra 3 dənə dəyişən var, yenə hasildir. Yəni, ortada toplama çıxma işarəsi yoxdur. Ancaq burada C variantında. Görürük ki, burada C variantında, demək, 1 çıxaq x-dir. Birinci hədd, ikinci hədd isə mənfi x-dən ibarətdir. Bu isə mənfi x isə ikinci hədddir. Demək, bu ifadə iki hədlidir. Bir hədli olmayan, demək C variantı da iki hədlidir. Sonra 5-ciyə baxaq. Dərəcəsi ən böyük olan bir hədlini göstərin. Bax, A variantını göstərin. Burada yaxşı göstərməyəcək, köçürün. Bunun dərəcəsi əmsal, bax, bu qabaqda durandı. Bu bir hədlinin əmsalı mənfi 8,5-ə bərabərdir. Dərəcə deyiləndə isə, dərəcəsi isə dəyişənlərin qüvvətləri toplanır. Yəni, 9 ilə A-nın üzəri 9-dur. Qüvvəti 9-dur, B-nin qüvvəti 8-dir. Topladıq, elədir 17-dir. Sonra B variantına baxın. B variantı 2,5, X üstü 2, Y üstü 2, Z üstü 9. Burada əmsal, bizdən əmsalı soruşmur. Ancaq göstərmək istəyirəm ki, burada əmsal 2,5-dir. Ancaq dərəcə isə X-in üzərindəki 2, dərəcəsi, Y-in dərəcəsi üstü 2, Z-in dərəcəsi 9. Topluyuruq, eləyir 13. Demək, bu bir hədlinin dərəcəsi 13-dür. Sonra C variantına baxaq. Dərəcə yazılmayanda 1-ə bərabərdir. Bax, bunun indi dərəcəsi bərabərdir. A-nın üzəri, A-nın qüvvəti 3-dür. Üstə gəl, B-nin qüvvəti 12-dir, C-nin qüvvəti isə 1-dir. 1 yazılmayanda 1-dir. Onda 16-ya bərabərdir. Sonra D variantına baxaq. Yenə dərəcəsini yazın. Demək, A-nın dərəcəsi 12, B-nin dərəcəsi 6. Toplayanda 18-dir. Baxırıq dərəcələrə, ən böyük olanı 18-dir. Demək, ən böyük dərəcəsi olan bir hədli D variantındadır. Dərəcəsi də 18-ə bərabərdir. Keçək 6-cı misala. 6-da deyir ki, eyni A, uzunluğu isə enindən 2 dəfə böyük olan. Bu eyni adısa uzunluğu 2A. 2 dəfə böyükdür. Düz bucaqlının sayəsini tapın. S bərabərdir. Düz bucaqlının sayəsini tapmaq üçün enin uzunluğuna vurmaq lazımdır. Bərabərdir 2A kvadratı. Baxırıq ki, 2A kvadratı elə A variantıdır. Sonra keçək 7-ciyə. 7-ci də nədir? Demək, n bərabərdir 0,1 üstü 5. N bərabərdir mənfi 0,1 üstü 5. P də bərabərdir mənfi 0,1 üstü 5. Ədədlərini müqayisə edin. Bu, müsbət ədəddir. Müsbət ədəd olduğu üçün böyükdür. Sonra bu, baxırıq ki, demək, mənfi ədəddir. Mənfi ədədin cüt dərəcədən, yəni üzərindəki qüvvəti cüt ədədlər olanda cavabı həmişə müsbət olur. Ancaq tək dərəcədən qüvvəti həmişə mənfi olur. İndi burada da tək dərəcədən qüvvətidir deyin, ona görə də mənfidir.
Bu hardan əmələ gəlir? Demək, mənfi 0,1-i tutaq ki, vururuq. Mənfi 0,1-in kvadratı bərabərdir. Mənfi 0,1 vurulsun. Mənfi 0,1. Biz bilirik ki, mənfini mənfiyə vuranda müsbət eləyəcək. 0,1. Ancaq mənfi 0,1-in üstü 3 yazsaq, vurulsun 0,1 3 dəfə öz-özünə vurulacaq. Mənfi 0,1. Onda mənfini mənfiyə müsbət, müsbəti isə mənfiyə mənfi, işarə mənfi 0,1 eləyəcək. Ona görə deyirlər ki, mənfi ədədlərin cüt dərəcədən qüvvəti həmişə müsbət eləyir. Mənfi ədədlərin tək dərəcədən qüvvəti həmişə mənfi eləyir. Ona görə bu mənfidir. Sonra, yəni burada da 0,1 n bərabərdir. Mənfi 0,1 üstü 5. 0,1 neçə dəfə vurulacaq öz-özünə? 5 dəfə vurulacaq. 0, 0, 0, 0, 1. Bunun cavabı bu eləyəcək. Sonra P-də yenə həmin şeydir. P-də də ki, 0,1-in üstü 5-dir. Ancaq qarşısında mənfi var. O mənfi 0,1-i nə qədər qüvvətə yüksəltsək də, axırdakı mənfi onu mənfi eləyəcək. Ona görə bunun da cavabı elə n-in cavabı ilə eyni olur. Ona görə yazırıq ki, m müsbət idi, böyükdür n-dən, n də bərabərdir p-yə. Bax, bu varianta baxacağıq. Görək, harada var? Ya A variantıdır. M n-dən böyükdür. N də öz növbəsində p-yə bərabərdir. Demək, A variantıdır. Sonra 8-ə baxaq. 8-də deyir ki, 8 üstü 3 vurulsun 12 üstü 4. Məxrəcdə də 2 üstü 17 bıraq 3 üstü 4 bərabərdir. Biz 8-i yazarıq. 8-in özün yazarıq ki, 2 üstü 3. Çünki 2 dəfə 2-nin 4, 4-ü də 2-yə vuranda 8. Bir də üstü 3-ü yazırıq. Bax, bu 2 üstü 3 yalnız 8-in özüdür. 8-in özü üçün bunu yazdım. Dərəcəsi isə qaldı. Sonra 12-ni yazıram. 4 vuraq 3. 4 dəfə 3-ün bilirik 12 eləyir. Dərəcəsini yazıram. 4-ü yazıram öz yerinə. 2 üstü 17 vuraq 3 üstü 4-ü də öz yerində yazdım. Sonra bu bilirik ki, qüvvətin qüvvətidir. Dərəcə üstlər vurulacaq. 3-ü 3-ə vurduq 9. Sonra mən 4-ü görürəm ki, burada 2 əsasdır. Burada da 2 əsasdır. Burada 3-dür, burada 3-dür. 4 burada fərqlidir. Ona görə çalışmaq lazımdır ki, əsaslar eyni olsun. Artıq əsas qalmasın. 4-ü asanlıqla 2 üstü 2 yaza bilərəm. 2 üstü 2 4 eləyir. Bir də bax, 4-ü burada 2 üstü 2 yazdım. 4 isə dərəcəsi idi. Öz üzərində qaldı. Sonra 3 üstü 4. Bax, belə olanda mötərizədə olub dərəcəsi başında olanda bu dərəcə hər bir həddə aiddir. Hər bir vuruğa aiddir. 4-ə də aiddir, 3-ə də aiddir. 4-ü də qüvvətə yüksətməlisən, 3-ü də qüvvətə yüksətməlisən. Bu, sonra məxrəcdə adi sadə ədədlərdir. Dərəcələri ilə yazırıq. İndi bir dənə də sadələşmə aparım, sonra ixtisar eləyəm. İxtisar eləməyə tələsməyin, çünki sonra qatışıq düşəcək. Vuraq 2 üstü 2 dəfə 4-ün 8. 2 üstü 8. Vuraq 3 üstü 4. Burada 3 üstü 4-ləri aparmaq olardı. Eyb yox, aparmadıq. Vuraq 3 üstü 4. 3 üstü 4-lər getdi. İndi hələ yenə də ixtisar eləməyə çalışmıram. 2 üstü əsasları eynidir, yəni 2-dir. Üstləri isə nə qarmalıyam? Toplamalıyam. Vurulanda üstlər toplanır, əsasları eyni olduğu üçün. 2 üstü 9 ilə 8-i toplayıram, 17. Məxrəcdə də 2 üstü 17 olur. Sonra 2 üstü 17-i 2 üstü 17-yə böləndə cavab 1 alınır. Sonra 9-a baxın.
Yenə 9-da köçürüm misalı. Deyir ifadəsinin qiymətini hesablayın. İndi hesablayın. Bu asandır. Çünki görürəm ki, hamısı hazır şəkildə əsasları 0,2-dən ibarətdir. Əsasları eyni olub vurulanda əsas qalır. Üstlər isə toplanır. 4-lə 14-ü toplayıram, 18. Yenə məxrəcdə 0,2 əsas qalır. Üstləri toplayıram, 6-lə 11, 17. Və 0,2 üstü 18-i bölürəm 0,2 üstü 17-yə. Dedik ki, demək, əsasları eyni olub bölünəndə üstlər çıxılır. Yəni 0,2 əsası qalır, 18-dən üstləri çıxırıq. 18-dən 17-ni çıxırıq, 1. Biri də ki, yazılmır. Yazılmayanda bilirik ki, 1-dir. Elə cavab 0,2 eləyir. Sonra 10-da. 10-da deyir ki, uyğunluğu müəyyən edin. Bərabər. İndi bunu həll eləyək. Demək 7 üstü 4, bir də üstü 5, yəni qüvvətin qüvvətidir, üstlər vurulacaq. 4-ü 5-ə vururam 20. Vuraq. Görürəm ki, burada əsas 2-dir. Burada isə əsas 8-dir. 8-i 2 əsasdan yazmaq olar. 8-i yazıram 2 üstü 3. Bir də üstü 2. 2 üstü 3 yalnız 8-i göstərdi. Üzərinin dərəcəsi isə mötərizənin başında yazdım. Bıraq 7 üstü 3 sadə ədəddir, yazdım yerinə. Sonra 2 üstü 3, burada da qüvvətin qüvvətidir. Əsas qalır yerində, üstlər vurulur. 11-i 2-yə vurursan, 22. O da bərabərdir. İndi 7 üstü 20, 7 üstü 3. Əsaslar eynidir, üstlər toplanacaq. 20 ilə 3 toplanır, 23. Vurulsun. 2 üstü, qüvvətin qüvvətidir, 3-ə 2-yə vururam, 6. Sonra 7 üstü 22, bıraq 2 üstü 3. Bərabərdir. 7 üstü 23-ü bölürəm 7 üstü 22-yə. Əsas qalır, demək, əsas qalır 7, 23-dən də 22-ni çıxanda 1. Daha yazmıram 1-i. Məxrəcdə görürük ki, elə 1 qalacaq. Sonra ixtisar getdirər, 1 qalır. Sonra 2 üstü 6-dan 2 üstü 3-ü çıxıram. 2 üstü 6-dan 2 üstü çıxanda 6-dan 3-ü çıxıram, 3 qalır. Əsas qalır, üstü çıxıram. O da bərabərdir. 7 bıraq, 2 üstü 3, 8 eləyir. O da bərabərdir. 7 dəvə 8-in 56-ya. Sonra ikincini də eləyim. Birinciyə görürük ki, burada variantlar var. Y variantında 56-dır. Birinciyə 56 getdi. Birinciyə Y variantı getdi. Sonra indi ikincini həll eləyək. Demək 5 üstü 3 üstü 7 burasın 125 üstü 5 bölünsün 125 üstü 4 burası 5 üstü 5 üstü 5 bərabər. Bir dəqiqə baxaq. Demək, qüvvətin qüvvətidir. 5 qalacaq yerində. 3-ü 7-yə vururam. 21. Baxıram ki, əsaslar hamısı 5-dir. 125-i 5 üstü 5 üstü 3 də göstərmək olar. Çıxsam da olar. Ancaq göstərək. 5 üstü 125, 5 üstü 3-dür. Çünki 5 dəfə 5-in 25, 25-i də 5-ə vuranda 125. Üstü 5. Burada da 125-i göstərəm. 5 üstü 3, üstü 4. Burası, bu da qüvvətin qüvvətidir. 5 üstü 5-i 5-ə vururam, 25. O da bərabərdir.
5 üstü 21, burası 5 üstü 15, 3'ü 5'e vurdum 15, sonra burada da güvetin güveti de 3'ü 4'e vururam 12, burası 5 üstü 25. O da beraber de üstleri toplanacak. Çünkü esaslar eynidir. Üstleri topluyorum. 5 üstü 21 ile 15, 36. Məxrəcdə isə 5 üstü 12 ile 25, 37. O da beraberdi. Sürətdə 1 qalacaq. 37'den 36 çıxıram. 1 qalır, yəni 5'in özü qalır, 1 yazılmır və o 5 məxrəcdə qalır. Sürətdə isə 1 qalır. Yəni bunları ixtisar eləsə, sürətdə 1, məxrəcdə isə 5 qalır. Cavab 5'ə o da bərabərdir. Burada 5'də 1 ilə yox, onluq kəsirlə veriblər, 0,2'yə bərabərdir. Demək, ikinciyə isə D variantı uyğun gəldi. Üçüncüyə baxaq. İndi bu qüvvətin qüvvətidir. 5 üstü 5'i 4'ə vurdum 20. 81 isə burada görürəm qüvvət 3'dür. Burada əsas 3'dür. 3'dürsə demək 81'i də mən 3 üstü 4 kimi göstərərəm. Çünki 81 9 dəfə 9'undur. 9 özü də 3 üstü 2, 3 üstü 2, 3 üstü 4 eləyir. Və 1 də üstü 3. İstəsəz lap vuruqlarına dairə bilərsiniz. 81'i sonra 5 üstü 3 bıraq. Burada da qüvvətin qüvvətidir. 3 üstü 9. Sonra 5 üstü 18. Yenə qüvvətin qüvvətidir. 3 dəfə 6. 18 eləyir. Sonra bir dəfə də sadələşdirim. 5 üstü 20 vurulsun. 3 üstü 4 dəfə 3'ün 12. Məxrəcdə isə 5 üstü, burada 5 üstü 3'dür, burada 5 üstü 18'dir. Üstlər toplanacaq, olacaq 5 üstü 21. Bıraq 3 üstü 9. Bərabərdir. 5 üstüləri 1 ixtisar eləyirəm, 3 üstüləri 1. Demək, 5 üstü 20 sürətdə, 5 üstü 21 məxrəcdə. 21'dən 20'ni çıxanda 1 qalır, yəni 5 qalır. 1 dənə 5'imiz qalır. Sürətdə isə demək 3 12 dəfə vurulur. Məxrəcdə isə 9 dəfə vurulur bir-birinə. Yəni çıxıram, çıxanda 12-dən 9-un çıxıram, 3 qalır, 3 üstü 3. O da bərabərdir. 3 üstü 3 27 eləyir. Yəni 3 dəfə öz özünə vurulur, 27. 5-ə də bölürəm. 5-ə də böləndə eləyir 5,4. 5,4. 5,4 cavabı isə baxsaq A bəndidir. Demək, üçüncüyə isə A bəndi getdi. Demək, variantlarımız bunlardır. Birinciyə Y, ikinciyə D, üçüncüyə isə A variantı uyğun gəldi. Əgər bu videomuzun sizə bir köməyi olursa, videomuza like atıb kanalımıza abunə olmağı unutmayın.